Mənisstan hakimiyyəti xəyanətçidir. Minlərlə cəng əskərinin ölümündən o məsuliyyət daşıyır. No Comment xəbər verir ki, bunu Ermənistanın keçmiş deputatı Ruben Ayrapetyan deyib. Bütöv bir nəsil itirdi. Bu oğlanlara görə gecə ağlayıram. 20 il ərzində doğum nisbətində böyük bir azalma yaşayacaq. Bütün bu nəticələri necə aradan qaldıracağı Ayrapetyan bildirib. O Qarağaqdakı separatçıların başçısı Arayi Karutunyanı da xəyanətdə ittiham edib. Sarkisyan və Köçəryan Qarabağa getdilər, amma Arayi Karutunyan onlarla görüşməkdən imtina etdi. Bunu da Nikolu incitməmək üçün etdi. Bu gün Ermənistanda Dağlıq Qarabağ heç kimi maraqlandırmır. O, Azərbaycanla müharibədə Şuşanın müdafiəsinin təşkil olunmadığını iddia edib. Biz hələ də Şuşanın müdafiəsinə kimin rəhbərlik etdiyini bilmirik. Arapetyan Ermənistan baş naziri Nikol Paşinyanın Azərbaycanla gizli anlaşmalar imzaladığını da iddia edib. İnanıram ki, Paşinyan başqa sənədlərə də imza atıb, amma indi bununla bağlı açıqlama verməkdən qorxur. Xatırladaq ki, Ermənistanın istintaq komitəsi əvvəllər Arapetyana cinayət şübhəsi ilə özbaşınalıq, qəsdən və qanunsuz olaraq şəxsi azadlığından məhrum etməkdə ittiham olunur. Keçmiş millət vəkili və iş adamı bir neçə digər cinayət işində ittiham edilir. Buna görə Ermənistanda axtarışa verilib və o hazırda Rusiyadadır.